Ereksiyanın pozulmasında, sərtləşmənin pozulmasında biz müxtəlif üsullardan istifadə edərək pasiyentləri müalicə edirik. Bu üsullarımızı bir neçə qrupa bölmək istəyirəm və o haqda sizi məlumatlandıracağım. Birinci üsul, əziz dostlar, dərman terapiyasıdır. Dərmanlarla ümumiyyətlə sərtləşmənin, ereksiyanın yaxşılaşması müalicə olunur. Bu dərmanlar iki qrupa bölünür. Bunlar bioloji aktiv maddələr də ola bilir və həmçinin kimyəvi preparatlar da ola bilir. İkinci qrup apardığımız müalicələr fizioterapevtik üsullarla olan müalicələrdir. Bu üsullarda müxtəlif üsulları biz istifadə edirik. Bunların içərisində ən çox fokuslaşmış ultrasəs, hansı ki yüksək intensivli ultrasəsin təsirindən prostat vəzidə və cinsi orqanlarda qan dövranı yaxşılaşır. Prostat vəziyə ardasa 5-10 dəqiqə ərzində deməli ultrasəsin təsirində nəticəsində mikroqolqızıqlar yaranır. Temperatur 43 dərəcəyə qədər qalxır, prostat vəzidə iltihab prosesini aradan qaldırır və sərtləşmə prosesini yaxşılaşdırır. Digər apardığımız müalicə üsulu fizioterapevtik üsul deməli şok dalğa terapiyasıdır. Şok dalğa terapiyasının nəticəsində biz həmin aparatla və kompresiya olunmuş avanın təsirində yaranmış zərbə dalğasını penisə etməklə penisin sərtləşən toxumasında yeni mikrodamarların yaranmasını stimulyasiya edirik və penisdə growth factor, yəni böyümə faktoru dediyimiz bir faktoru işə salırıq. Nəticədə yeni angiogenez prosesi işə düşür. Mövcud damarlar genişlənir, mövcud damarlarda qan axımı yaxşılaşır və mövcud damarların yeni şaxələri yaranır. Bunun nəticəsində də pasient özündə sərtləşmənin yaxşılaşmasını hiss edir. Bir də ən müasir müalicə üsullarından fizioterapevtik üsul olaraq fokuslaşmış maqnit terapiyasını istifadə edirik. Hansı ki 30 dəqiqə ərzində sizdə aralıq nahiyəsində 20 min impuls verərək deməli aralıq nahiyəsi əzələlərinin məşqləşdirməsini sağlayır və nəticədə aralıq nahiyəsi əzələləri tonuslanır. Bu da sərtləşmənin yaxşılaşmasına kömək edir. Ereksiyanın pozulmasında dünyada ən son müalicə üsullarından olan zənginləşmiş qan plazması və ya penis plazma liftingi dediyimiz xüsusi bir müalicə üsulumuz var. Hansı ki bu üsul nəticəsində biz pasientdən 20-22 qram deməli qan kütləsi alırıq. Onu xüsusi cihazda 20 qramdan təxminən 3 qrama qədər qan plazmasının zənginləşmiş hissəsini ayırırıq və həmin plazma ilə platelətlərlə zəngin plazmanı aktivləşdirib yenidən penis toxumasına yerdiririk. Və bunun nəticəsində penisdə yeni damar şaxələri, böyümə faktoru və sərtləşmə prosesi yaxşılaşır. Zaman-zaman bir neçə həftə ərzində hətta deyə bilərəm ki, bir neçə il penis toxumasının cavanlaşması prosesi baş verir. Əziz dostlar, sərtləşmə probleminin pozulmasında həmçinin biz xüsusi məşq üsullarından istifadə edirik ki, bu məşq üsulları pasientlərin fəaliyyətini yaxşılaşdırır və onlara o tövsiyəni elədikdə xəstələr hətta ev şəraitində bununla məşğul olduqda cinsi funksiya qaydasına düşür. Həmçinin ereksiyanın pozulmasında, sərtləşmənin pozulmasında xüsusi psixoloji üsullar və ya taktikalar, texnikalar var ki, onları da biz pasientə məsləhət görürük və istiqamətləndiririk. Nəticədə həmçinin sərtləşmənin yaxşılaşması və ereksiyanın yaxşılaşması baş verir. Doktor Həsən Səmədov, sizin növbəti androloji və digər cinsi problemlər haqqında suallarınıza cavab verəcəm və bunun üçün bizim kanalımıza abunə ola bilərsiniz.